Salam dostlar, bu günləri sizinlə Minecraft çəkirik. 1.16 sürümdəyəm. Ən axırıncı sürümdə gördüyünüz kimi Steve karakterinin gözlərini qıpqırmızı eləmişəm. Biraz Hero Boy'a bənzəyir. Qollarını belə dəmirdən çatmışam. Buradan yəni skin də çatmaq olur. Görürsünüz. Gözləri də dəyişdirmək az olur. Belə nə pis göründür. Ən yaxşı belə ayaqlarını da dəyişdirim məncə. Hə dostlar. Çıxacaq. Masını qoysam, masını qoysam. Amma pulsuzunu qoysam. Mələ gəlib bunlardan qoyaq. Bəncə də. Ya da yox ha. Bundan qoyaq. Bu da pıldıdır. Qışın bir ayaqsa çəkmədim bunu. Yəni xoşmu qədən var bu. Amma pıllıdır da. Bizdə də pul yoxdur ki, Minecraft pulu yığmaq imkansızdır. Yığmaq olmur. O sayılan, ey. Ediş, əl deyməyim mən bunu qalsın bir. Siyonun biz oynamaya başlayaq. İki də özüm mod çatmışam. Modu çatmaq üçün video da çıxacaq. Yəni program var onunla. McDonald's yeri çatmışam. Həmən şeyin dağıdığı McDonald's qoymuşam. McDonald's hamburger satılan yerdir. Mən də indi oranı hazırlamağa çalışıram. Burada qalmışdım. 1.16 sürümdə qəşəkdir. Ən sevdiyim sürümdə də inşaat gəlir. Buranı bir gül kimi yazıram, gül kimi. Buralara dəmir qapı qoymaq fikrim var. Və dostlar, bir də gələn modum var. İndisə göstərəndə şok olacaqsınız. Bu da McDonald's-dakı geyimim olacaq. Amma buradakı jaketi qırmızı rəng edəcəm. Buradakı şalvarı dəyişib mavi, sarı rəngdə dərədən paltar quracam. Sonra görəcək sizdə. Biz hələ bunu çox yerinə eləmişəm. Videodan qabaq. Burada da köy var. Köy salınıb bura. Görsünüz. Dostlar. İndi mən gedim. Məqtansı testiz hazırlayayım. Nəcər sizələsirlər ona. Burada qışaq gül kimi bir şeylər ağlıma gəldi. Öncə də qışaq olacaq dostlar. Öncədən ən başda hazırlayacağım. Ən başdan sizdən bana video çəkmək fikrim var idi. Vaxt tapmıram. Ona görə videolar çox gec gəlirik dostlar. Dostlarım zatdayım da var. Onlar da deyirlər ki, niyə video atmışsan, niyə video atmışsan. Nə bilim. Bir dənə dostum aradı Kenan. O mənə demişdi də. Bir dənə dostlarımdan, mənim dostlarım yoxdur. Bir dənə sinif yoldaşlarımdır. Bəlkə qohumlarımızda olan Kenandır. Ona Instagramı da takib edə bilərsiniz. Instagramı var. Həm də dostlar... Mənə demişdi ki, məni video çək canlı yaymayla. Mən isə dedim ki, gəl 1000 abunə olun. 1000 abunə olmayınca YouTube izin vermir də. Bastım ətraflı oxuya. Orada canlı yaymaya bastım. Sonra orada ətraflı oxuyum var. Ona bastım, gördüm 1000... Nə idi? İngilizcə yazılmışdı. Amma 1000... Subikers, belə yazı var idi, yəni Subikers abunə deməkdir şeylərdə, ingilislərdə.
oxumamdan anladım ki, belə olmalıdır. Biraz oxudum, Google-dən tərcümələrinə baxdım. Bir şeylər yəni elədim. Sonra tərcüməsini görəndə bildim hər şeyi. Dur, bunu elə yiyək. Dostlar, benim bir fikrim var. Nonstikdən də çəkə bilərəm bu videoları sizə. Ki, Nonstikdən bəzi dostlarım mənə deyirlər ki, sinif yoldaşlarım deyirlər ki, Nonstikdən çəksin yaxşı olar videoları. Mən dedim ki, yaxşı. Da, Nonstikdən çəkə bilsəm, çəkərəm. Evimizdə Nonstik var. Bir də videonu Nonstikdən çəkmək istəyirdim. Yenə error verdi. Mən də bezəmə bu errorlardan. Mən də error verdi. Errordan başqa heç nə olmur. Kompüterə baxıram, nəsə eləyirəm, error. Bunu eləyirəm, error. Bezdim mən errorlardan. Bu lampaları da qoyaq. Bunu qır. Şuraya qoy. Şunu qır. Buraya qoy. İndi buradan 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Hadi bu simretlik olmayacak ya. Onun için yaxşı olmaq da axı. Yox, hayal olmaz. Məktəbimiz bu inşaatı bitirəmədikdə indi buranın içini qaldıracağım. Demək, dur. Aklımda bir tane fikir var idi, onu çatıya eləyim. Havalandırma mərkəzlərini. İndi görəcəksiniz nə təbii aklımda fikir var. Burada nasıl tapalım? Tapamamışım. Tapmaram. Hem burada bu yerde olduğunu da saklayayım. Vagona bakalım, o yoktu. Hem burada bunu hansı yeri var? O yok. Bunu bu cümle o bu cümle bir şeyler almak için gelmişti. Siz de öz Minecraft'larınızda pullu Minecraft'ınız olsa ben bir tane dostum var, adı Settat. Onun kanalı da yoktu, kompüter mühendisidir. Böyük olanda da yani böyük olanda da yani hatta evlenme yaşını da atlatıp Arabistan'da da okuyor, harici dostları da var. Amma yaxşı ailəsi var. Molla da ailəsi. Hə, tam ortadan tapdım dostlar. Hə, tapdım uşaqlar tam ortanı. Dostlar, biz bu qoyma orta. Şey, indi bura şey eləyəcəm. Bir dənə şey tutacaqdım. Masaları da atmaq istəyirəm. Şey ortadadır. Ortadadır bu. Ama böyle bir madım da var. Bu buradaki tapancağını görürsünüz. Böyle bir madım daha var. Tek bu şeyleri düzeltip vaktimize az kalıp ben de kadar artık çekmek istemiyorum. Uzun video olacak çocuklar. YouTube'da götürmeyecek diyecek ki buna koşul, ona koşul, telefon nömrəni, mailiniz adını yaz. Mən də yazmaq istəmirəm. Bunlardan pis işlər qura bilərlər. Dındındın. Tapanmadım. Bir dəqiqə dostlar. Dostlar, 5 saat sonra qarşınızdayım və bunu zordan tapdım. İndi buna simetrik qoymaq istəyirəm. Buna görə bax, birini bura qoyaq. 1, 2, 3, 4, 5. Buradan 5-ciyə qoyuruq. Ya bunu deyil. Bunu qoyuram, içinə qoyuram. Yoxsa belə qoyuram, yox belə. Belə qoyuram.
sarılar yapıştır adam. Biraz gül okşa diye. Rektansın renklerinden kullanmak istedim. Şey yok. Bir de böyle yeş. Ne gül okşamaz. Rektans senin bildiğime göre sarı ve kırmızı renklerden ibaretti. Yani çok orada iş elimdeydi. Ben oralarda çok böyle geziyorum. Bir ara vakit geçsin sonra gelirim. Dostlar karşınızdayım indi. Yine buraları hazırlıyorum. Biraz geçsin sonra tezden video devamını gösteririm. Sağ olun dostlar. Burada hamburgerleri koyacağım. Modum hazır. Öz modum olan hamburgerleri hazırlayacağım. Ve buradaki yerleri bitirdim. Burada kasa var. Bunlar. Sağ olun dostlar. Kanalıma abone değilseniz abone olmayı unutmayın. Ve videolarımızı paylaşın ve like atın. Sağ olun.